dillər buza dön. Ey yolunda günə dön, aya dön, ulduza dön. Yaxşılığı əzəldən adət etsən özünə, yaxşılığın hər zaman qapı açar üzünə. Qüvvət elimdədir, başqa cür heç kəs, heç kəsə üstünlük eyləyə bilməz. Hər uca rütbədən biriniz fəqət, alimin rütbəsi ucadır əlbət. Bir elmi öyrənmək istədikdəsən, çalış ki, hər şeyi kamil biləsən. Kamil bir palancı olsa da insan, yaxşıdır yarımcıq papaqçılıqdan. Qəlbini çalmasın bu mal, bu dövlət, azı bir zillətdir, çoxu fəlakət. Göydə ol, yerdə ol, fərq yox bunun, torpaqsan yenə də torpaqdır sonun. Bir olsa yoldaşın, dostun əməli, daşdan su çıxarar onların əli. Nifaq olan yerdə fəlakət də var, saadət günəşi bilişdə də var. Dünyaya fatih olmaz, zülmükarlıq rəzalət. Yer üzünün fatihi ədalətdir ədalət. Ədalətin müjdəsi bu dünyanı şad eylər. Ədalətin işidir, ölkəni abad eylər. Bacarsan anının yükünü sən çək, insana ən böyük şərəf demək. Sən dərdən düşüb yorulsan ki, sənin də yükünü bütün əl çəkər. Dünyanın işini yaxşı düşünsən, nə istən onu da sən bilsə dərsən. Yaxşı işdə görsən, pis işdə inan, unutmaz onları bu qoza dövrən. İnci dər, sözlərsiz, az danış, az din. Qoy az sözlərinlə dünya bəzənsin. Az sözün inci dək mənası olmaz, çox sözün kərpiz dək qiyməti olmaz. Quyuya salsan da yaxşılığı bil, yenə qaydacaq o itən deyil. İç sənə dost olar, bir sümüş açsan, namət gətir bilməz olsan da qulun. Əziyyət eləsən, cəfa görərsən, mehribanlıq etsən, səfa sürərsən. Yamanlıq etməkdən uzaq ol, uzaq. Pisliyin əvəzi, pislik olacaq. Sözün də su kimi lətafəti var. Hər sözü az desən, daha xoş olar. Bir inci saflığı varsa da suda, artıq içiləndə dərd verir suda. Bilik öyrənməyi al bilən hər kəs, dünyada mərifət qazana bilməz. Doğru yazmağa varmadan çimcan, ne için gəlməlidir ortaya yalan? Sözün qiymətini saldı yalanla, doğrunu danışan hörmətli olar. El cücü, sel cücüdür, həmən çəkin bu seldən. Yatanda da can ala, qisas oxu qəfildən. Xalqa divan tutanın, divan gözlər hər yanda. Mazlumların fəryadı qorxuludur cahanda. Düşmən silahlansa qarşında əgər, sən də qılınc vurub qüvvəni göstər. Lakin silah töklər qarşında düşmən, o miskin düşmənə gəl vuruşməsən. Bir pislik etmiş olarsa sənə, sən yaxşılıq etsən bir ölkəsinə. Onu da, bunu da yad etmə əsla, dilini həmişə yamandan saxla.